Əziz Can Güdən verilişini izləyiciləri, bugün mən Dr. Leyda Kazımova hər birinizi salamlayıram. Və qeyd etmək istəyirəm ki, insan gözəl görünmək üçün əsas şərtlərdən biri onun sağlam gülümsəməyidir. Sağlam gülümsəmək deyəndə nəyi nəzərdə tuturuq? Əlbəttə ki, sağlam və gözəl görünən dişlər. Bugün, bugünümüzün rəqamsal stomatologiyası haqqında danışırıq və bunun bütün sirrlərini açmaq üçün studiyamıza Lovely Dent Klinikası şəbəkəsinin təsisçisi və eyni zamanda rəhbəri estetik stomatolog Dr. Xəyal Dr. Səmədovu dəvət etmişik və salamlayıram. Xoş gəlmişsiniz. Çox sağ olun, minnətdaram dəvətiniz üçün. Və eyni zamanda Lovely Dent Klinikalar şəbəkəsinin cərrah bölüm rəhbəri, stomatolog, implantolog Dr. Hafiz Dr. Hacıyevi. Təşəkkür edirəm ki, gəlmişsiniz, xoş gəlmişsiniz. Çox sağ olun dəvətinizə görə, təşəkkür edirəm. Hər vaxtınız xeyri olsun. Xəyal Doktor, ilk sizdən başlamaq istəyirəm. Bugünün stomatologiyası deyəndə nəyi nəzərdə tuturuq? Əvvəla bizi izləyənləri salamlayıram. Həqiqətən inanıram bu veriliş çox maraqlı və lazımı qədər məlumat dolu olacaq. Niyə? Çünki bugünün stomatologiyası deyəndə, stomatologiya mənim həyatımdır, mən bu işi çox sevirəm. Bugünün stomatologiyası da deyəndə bugünün nəfəsini düşünürəm. Və hal-hazırda stomatologiya elə bir yerdədir ki, elə bir rəqəmsal eradadır ki, dünənə baxdığımız zaman dünə biz ölçü materiallarla və yaxud da qorxunc ağız boşluğuna dolacaq gipslərdən və yaxud da ki, həkim qorxusunla yaşayan pasiyentləri artıq azad eləmişik. Artıq stomatologiya biraz əyləncəyə keçib. Maraqlı o qədər yeni sistemlər çıxıb ki, çox sadə bir sistemi deyim, dünən şəkil çəkirdik, insanın üzün şəklini çəkirdik, bugün o çəkdiyimiz şəkillərdən artıq bir forma düzəldə bilirik. Dünən şəkili çəkirdik, hansısa kompüterin bir qırağında qalırdı, amma bugün o çəkdiyimiz şəkillər bizim üçün artıq iş istehsal eləməyə gətirib çıxardır. Bugün rəqəmsal müasir elə bir eraya gəlib çatıb ki, biz o istəklərimizi kompüter qarşısında oturub, pasiyenti artıq yanımızda olmasa belə, onun dişlərinin quruluşlarını istədiyimiz kimi dizayn edib, bir klikdən sistemin tamamilə dişə dönüşməsinə gətirib çıxartmışıq. Necə əvvəllər kinoya baxırdıq ki, uzaydan gəldilər, bunu bu cür elədilər. Həqiqətən, stomatologiya o yerə gəlib çatıb. Stomatologiya bugün elə bir yerdədir ki, bir foto, yəni bunu təkrar-təkrar deyəcəm. Çünki bu fotonu ilk dəfə Azərbaycan stomatologiyasında kurslarım verib, mən təbliğini eləyəndə 2014-də insanlar gülürdülər. Doktor, bəstirində şəkil çəkdiniz. Amma bugün bu foto elə bir dəyişiklik eləyib ki, artıq dişin dizayna. İnsan gəlir ki, doktor, mən qorxuram bu dişimi düzəltdirməyə. Düzəltsəm, necə olar? Sonun görmək istəyərdim. Artıq biz onun sonunu şəkil formasında hazırlayıb verirdik. Harca bir 3 il bundan əvvəl. Amma indi tam başqa bir yerdədir. Biz o şəkil formasını, indi hal-hazır 3D-dən birbaşa ağza transfer edirik. Pasiyent gəldiyi seansda oturub bir kofesin içənə qədər, bitirdiyi anda artıq yeni dişlər istehsal olunur və onun dişlərinin üzərinə onu transfer edirik və pasiyent baxır. Bu sizin gülüşünüzdürmü? Bizim slogan var, bu slogan boş-boşuna deyil. Biz sizə, siz də dünyaya gülümsəyin. Biz artıq iş bizə gəldiyi zaman onu bu rəqəmsalın sayəsində, One Day, birazdan gələcək One Day nədir? One Day sistemimizin sayəsində artıq bilirik ki, pasiyentə hansı gülüş verəcək. Yaxşı, bu estetikasıdır. Bunu qoyaq bir kənara. Bunun alt yapıları da var. Bunun hamının qorxduğu bir cərrahi bölümü də var. Cərrahi bölümdə Hafiz Doktor bizə ətraflı hamısını izah eləyəcək. Amma rəqəmsal stomatologiya həqiqətən bir foto, bir şəkil, bir rəssamın yaratdığı şəkil qədər fərqli yerdədindir. Həm sahə çox maraqlıdır, həm çox maraqlı və ürəkdən onu təqdim edirsiniz. Düşünürəm ki, işlərinizdə də bu qədər olur və pasiyentlər bunu hiss edib müraciət edirlər. Bu çox vacibdir. İstərdim ki, Hafiz doktora belə bir sualla ünvanlayım. Doktor, dünənin implantologiyası deyəndə və bugünün implantologiyası, bu uzun və keşməkeşli yola baxanda fərqi nədə görürük? Nələr dəyişilir? Əvvəla bir daha salamlayıram hər kəsi, hər vaxtınız bir daha xeyr olsun. Doktorun vurğuladığı kimi bugün stomatologiyada bir çox dəyişiklər olduğu kimi implantologiyada da yetərincə dəyişiklər var. Və əsas vacib amillərdən biri odur ki, insanların zaman itirməsi,
hansı ki evveler bir neçə il öncələrə kimi insanlar düşünürdü ki, implantologiyada implant qoyulacaq, bir neçə vaxt zaman keçməlidir ki, onun üzərinə daimi dişlər qoyulsun. Amma hazırda mən tam olaraq əminliklə söyləyərdim ki, bizim klinikamızda artıq implant qoyulduğu zaman implantın üzeri hemen gündə dişlərlə bərpa olunur və insanlar zaman itirmədən artıq dişlə bizim klinikanı tərk eləmiş olurlar. Keçmişin implantologiyasından bugünün implantologiyasında yetərincə fərq var. Həmi bayaq vurguladım, insanların zaman itirməməsi üçün insanlar çalışır ki, fərqlilik yaratsınlar və biz də o fərqlilikdən istifadə edərək yeni bazal implantlardan istifadə edirik ki, həmən bir gün içərisində implantlar yerləşdirilir. Təbii ki, bunların yerləşdirilməsindən öncə pasiyent bizə müraciət elədiyi zaman 3D tomografiya, 3D görüntü alınır və onun üzərində planlama aparılır. Təbii ki, bir yerdə doktorlarımızdan bir yerdə bir konsultasiya keçmiş oluruq və orada şablon düzəldilir. Hətta bizə imkan verir ki, bugünün stomatologiyası ki, hansı ki, keçənlərdə imkan olmurdu, sinirlə bağlı, mandibülər sinir, insanda müəyyən yerlərdə sinir və haymor boşluqlarından, müəyyən sümük boşluqlarından imkan olmurdu ki, biz ora implant yerləşdirək. Amma indiki rəqəmsal stomatologiyada imkanımız var ki, biz sinirə daha yaxın hissədə, sinirə toxunmadan, bir insanlara həsərət yetirmədən implantlarımızı yerləşdirək və implantlarımızı istədiyimiz formada yerləşdirək və insanın, pasiyentin istədiyi dişi ona təqdim edək. Təbii ki, xəyal doktorla bərabər implantları yerləşdirəndən sonra ortopedik işlərində xəyal doktorun sayəsində pasiyentlərimiz həmən gündə dişlərə sahib olurlar. Uğurlu və maraqlı pasiyentləriniz haqqında çox eşitmək istərdim, amma bu yaxınlarda bütün əhalinin marağını cəlb edən bir paylaşımla gündəmə gəldiniz. Bir gün ərzində 21 diş. Hər kəsin fikrini cəlb etsə də, amma açıq suallar çox qalıbdır. Doktor, bu necə mümkündür? Gün ərzində 21 diş, bu nə qədər normal deyək? Xəstə bunu necə qəbul etdi? Səbəbi nə idi və necə nəticələndi? Vantel sistemini necə qurduq? Ümumiyyətlə, vantel sistemi deyəndə bizə gələn müraciətlərin ən çox əsas oldu ki, doktor, gəlirəm dişlərimi düzəldək. Vantel sistemi sırf estetika üzərində deyil ki, bu bir sistemdir. Azərbaycanda ISO standartınla işləyən diş klinikası olaraq yalnız Lavlent çalışır. Bu standartı indi gətirəcəm, onları niyə bir-birinə bağlayıraq? Bu standartı gətirmək üçün biz indi onun bir zəhməti keçid yolu var. 9 aylıq bir zəhmətimiz var. Onu da inşallah bu yaxında təqdim eləyəcək. Bu zamanda biz standartlar yazmağa başladıq. 1200 nizamnamə yazıldı. Bir Vandey sistemini ortaya çıxartmağı üçün 1200 nizamnamə yazdıq. ISO standartının standartını düzgün tətbiq eləmək üçün, göstərmək üçün 30 işçi dəyişdik. Demək olar, işçiləri çıxartdıq. İmtihan verməyənləri çıxartdıq, yenə dəyişdik, yenisini götürdük, yenə dəyişdik və o sistemi bir günə paylaşımını insana gördü, bu əmələ gəldi, xeyr, bu cür əmələ gəlmədi. Bunun bir zəhmətli illəri var arxasında. Bu işində görünüş tərəfi ən sadə bir tərəfidir, şov tərəfidir. İnsanlar şov kimi görürlər, gəldi, elədi, əl çaldı, bu elə deyil. Vandey sistemin yaradanda biz ISO standartını ölkəmizə gətirdik. Bunun üçün çox zəhmətli yol keçdik, imtihanlar verdik, almanlar dəvət elədik ölkəmizə, bizi bu standartda kalibrovq elədilər, yekunda gəlib bizdən imtihan götürdülər, axıra şurallah bu sertifikatımızı aldıq. Və bundan sonra başladıq, bu işi aldıq, bu standartı qurduq. Yeni bir standart, Vandey standartı, Vandey standartı hamıya sualdı, Vandey hardan gəldi? Bir gün dostlardan oturmuşduq, zəng gəldi, hərə bir ölkədən dəvət elədi və dedim, ən yaxşı təklif hardan gəlsə, həmin ölkəyə axşam uçacam. Dubai var, Moskva var, Kaliforniya var, bir də Vaşington var. Hər dostum yaxşı bir təklif elədi və bir dostumun sözü xoşuma gəldi. Gəlirsənsə, dost üçün gəl. Mən durdum, heç kim bilmədən Günay xanım köməkçimə dedim, sağ olsun Günay xanım, hər işə razı, həmən reaksiya verir. Mənə bir bilet tap, axşam 12-də uçmalıyam Amerikaya.
Bileti tapdı, uçdum. Dostum mənə belə bir söz dedi. Adı Səbuh idi. Səbuh dostum dedi ki, yani bir günə gəlmək ağıllara sığmırdı. Bir günlük bileti almışam. Gedib gəlirəm. Ağıllara sığmır dedim, gedək Las Vegas'a. Bir kinoya baxmışdım. One Day in Las Vegas. Bu kinodan bir sistem qurdum. One Day in Lovely Dent. Və istəyir kanal müalicəsi olsun, istəyir estetikası olsun, istəyir implantı olsun. Fərq etməz, xidmətin növündən asılı olmayaraq Lovely Dent'də bir gün. Bu sistemi düşündük. ISO standartını təbliğ elədik. Nizamnaməmizi yazdıq, daxili nizamnamə. İşin gediş qaydasıyla düzgün klinikanın idarə olunması sistemini yazdıq. Bunu yazdıqdan sonra bizə lazım olan avadanlıqların hamısını Almanya'dan təhsis elədik. Hamısını gətizdirdik və dünyada ən ideal sistem olaraq bunu bizi izləyən doktorlarımız çox yaxşı bilir. İndi pasiyentlərimiz bilməmiş olar. Sironanı tam full şəkildə ölkəmizə gətirdik, tam dolu dolu sistemi qurduq. 14 gün gözlədiyimiz dişin rəqəmini 13 dəqiqəyə endirdik. 14 gün, baxın, bir dişi 14 gün gözlədik. Biz onu 13 dəqiqəyə endirdik. 13 dəqiqəyə endirəndən sonra bunu 2 diş, 3 diş eləyənlər Azərbaycanda yox idi mi? Var idi, fərqli bir sisteminlə. Bunu edən həkimlərimiz də var. Çox gözəldə bacarılar eləyirlər. Sadəcə biz biraz tonusu artırdıq. İnsanın arzularını və zaman dəyərini qalqdıq üstünə. Və One Day sisteminin altyapısı sistemdir. ISO-sundan atmış bunlar hamısı sistemdir. Sonra komandanın aktiv bir şəkildə işləməsidir. Və bunu da qurduq. Bunu qurandan sonra gəldik çıxdıq. Bizim əsas məsələ o sistemin təbliği. Təbliğin də başladıq eləməyə, amma o sistem idarəsi çox çətin idi. İdarəsinə gəldik, 3 diş elədik, 5 diş elədik, istəklər də artır, pasiyentlər var, ödəmələr eləyən var. Amma biz başa salam edirik ki, biraz icazı verin, təkmilləşək, buna qoymurlar bizi. Ay doktor eləyin, ay doktor eləyin. Yani çünki estetika bilirsə elə bir şirin şeydir ki, insan onun gözləyir, yeni geyim kimi istəyirlər, artıq qəbullansınlar. Biraz səbirli olun deyə-deyə axırı bizim bir dostumuzun, Şüranın dişin başladıq. Başladıq səhər tezdən 6-da. Mən də ümumiyyətlə iş qrafiki səhər 6-dır. Səhər 6 iş başlayır. 5-də olaram klinikada, iş başlayır 6-da. 6-dan düz gecə 12:00-a kimi. Əslində zamanımız növbəti 6-ya kimi var idi. Amma 12-də biz işimizi bitirdik. Ortada pasiyentin bizdən olan zamanı boş idi. Ardasa bir 5 saatı boş idi. O orada gözləməyə bilərdi, gedib gələ bilərdi və yaxud da klinikada ola bilərdi. Dedi ki, doktorum, olar mı harasa gedim gəlim? Dedi ki, olar, niyə də olmasın? Adam getdi, bir iki işin görüb qaydana kimi biz artıq diş istehsalı elədik və gələndə dedi ki, ay doktor, axşam tədbirdəyəm, o qədər də maraqdan dedi, axşam tədbirdəyəm, həqiqətən çatacaq. Dedim ki, çatacaq, mən də soğuqqanlıqla, çatacaq, təbii ki çatacaq. Doktorum, dəqiq çatacaq, o elə tədbirdə getməliyəm. Baxıram ki, adam narahatdır, diş də yoxdur, elə tədbirdə mən orada olmalıyam. Dedim, narahat olun, siz orada olacaqsınız və bu dişləri gəldi sistem olaraq, sistem necə işləyir? Sadəcə biz gördüyümüz qələm kimi ağız boşluğuna daxil olan bir alətimiz var. Onu kağızı necə skan eləyirik? O şəkildə skan eləyirik dişləri, prep olmuş, yonulmuş dişləri. Ondan sonra onu mərkəzi idarə etmə sistemimiz var, kompüter. Ora yönləndiririk. Bizim bu işdə çox böyük əziyyət çəkən Leyla doktorumuz var, çox sağ olsun. Leyla doktor onun üzərində dizaynlarını eləyir. Və bu dizayn olduqdan sonra hazır bloklarımız var. O blokları sistemə otuzduruq və başlayır orada kəsim. Kəsim bitdi, bunu çıxartdıq. Yekun işin bir laboratoriya bölümü var. Görün nə qədər komanda işləyir. Laboratoriya bölümü var, Ramin Əliyev. Onun üzərində yekun bir baxmaq, nəzarət, bəzi çatışmamazlıq varsa, rəng dəmi, neynəsə bunu əlavəsini edir. Öz əl işini ora əlavə edir və iş hazır. Gəldi, iş çıxır qarşımıza və bunu yerinə qoyduq mu, iş bitdi. Amma bu sistemin bu qədər sadə olması sadəcə bizim aylardan, illərdən bu sistemi hazır şəkildə, komanda şəkilində bir dənə işi, ikinci işi, beş dənə işi, on dənə işi bu şəkildə eləməmiz. Amma 21 dişi eləyən, yəni bugünə kimi istəyir YouTube kanalında, İstəyir televiziyada, istəyir getdiyimiz dünya şuralı, o gün Singapurdan gəlmişik, beynəlxalq sərgiydi. Biz dünyanın harasında beynəlxalq sərgi varsa, hamısına hər il 5 ölkədə olsa 5-nə də qatıldıq. Gəldiyimizdə hələ ki 21 dişi eləyən bir klinika işitməmişik. Və bu One Day-də biz Azərbaycan məhsulu olaraq yetişdirmişik. Niyə bundan belə
Qururlanırsın. Qururlanmam, çünki o mənim sevgimdir. Hər gün tezdən enerji ilə gedib düzəltdiyim o lovely dentin bağçalı bağının bir bəhrəsidir. Və bu sistemi qurana kimi neçə kitablar oxunub, bu sistemi qurana kimi neçə günlər yatılmayıb, bu sistemi qurana kimi neçə insanlar ağlayıb, bu sistemi qurana kimi çox şeylər olub. Ona görə bugün bunu danışanda fərəhdən, qururdan danışırıq. Əlbəttə, ən üst peşəkar, profesional bir işi təqdim edirsiniz və bunu xalqımıza, onu, onlara xidmət edərək edirsiniz və necə onu qəlblə, ürəklə, günlərinizə, gecələrinizə, istirahətinizə, onların hamısını kənara çəkib, bütün istirahətinizi, sevincinizi işinizdə görürsünüz. Ona görə də nəticəsi belə gözəldir. Düz. Doktorum, bir dənə bir mövzuya toxunum. Ümumiyyətlə, bunun şirinliyindən, zəhmətindən, işin ərsiyə gəlməsindən danışdım. Yəni, insanlara çox maraqlıdır. Yaxşı, biz gəlsək, bu necə alınacaq? Məsələn, elementar, çox sadə bir şeydən başlayaq. Bu vandeyin içində uşaqların dişlərinin, böyüklərinin dişlərinin fərq etməz bir arxiv var. Zaman vardı arxivlərimiz ancaq vərəqlər üzərində olardı. İtirdi, qalmadı. İtirdi. Amma indi biraz arxivlər daha fərqli olub. Biz artıq hər 3 ildən bir, indi bu sistemi başlayıb qururuq, 3 ildən bir, məsələn, tutaq, övladınızı gətirirsiniz, övladınızın dişlərini skan edirik. Bunu avtomatik bizim arxivə qoyuruq və bir nüsxəsini sizə veririk. Siz onu evinizə saxlayırsınız. Alır ağaysan, getdiyiniz yerdə uşaq yıxıldı, dişi sındı. Heyfslənir. Çünki gözümüzün qabağında bir gəzəndə doktordan bir valideynin qapını açanda uşağının dişinə dəydi, özü maşının qapısına açanda uşağın dişinə dəydi, uşağın dişləri sındı. Sındı, elə gecə biz həmin dəqiq orada kömək elədik, gecə ilə gətirdik klinikə ona, yəni çünki anadır, övladdır, o qədər gözündən o axan yaş adamı çox təsirləndirdi və onu dərhal kömək elədik. O belə bir söz işlətdi orada, doktorum, bunun həmin gülüşü olmayacaq, həyat tam dəyişəcək. Biz o qırıq dişin kopyasını çıxartdıq. Çıxartdıq, çalışdıq birə-bir eyni eləyək, amma təbii ki, rəqəmsal eyri ilə bizim əlimizdə onun anatomiyasını yığmaq eyni bir şey deyil. Baxsaq da belə eyni bir şey deyil. Kəşki öncədən bir fotosu olardı deyirdiniz. Foto, yox, diş əlimizdədir, fotoya ehtiyac yoxdur. Burada nə var? Burada gətirir uşağa, heç bir şey olmamış. Uşağın dişi bir skan olunur. Çox əyləncəli, biz skan deyiləndə bunun bir özünə məxsus bir melodiyası var, adam ondan zövq alırım. Hər dəfə o melodiya gəlir, dang-dang-dang-dang bir bölümü var keçəndə deyirəm, aha, sistem işləmədi. Mən narahat olurum, artıq melodiyanın dəyişməsindən biz bilirik. O melodiya yoxdur, elə kimsə piyanonu ifa edir, adama o qədər xoş gəlir. Dişi bir skan elədi, skan etdikdən sonra arxivi qaldı. Uşaq getdi, yıxıldı, nə oldu, problem deyil, gəlir, pasiyentin elə biləcək bir şey, narahat olmasın. O arxivi bizə verir və yaxud da bizdə olan arxiv, və yaxud da bizdə olmasın. Dünyanın harasındasa, hansısa ölkədəsə o arxivi verir. Çox xaşırıyorum, bunu dişi birə-bir yerinə qoyun. O dişi skan vasitəsindən artıq var axı, o dişin bir dənə millingə göndərişi verildi, diş ağzı çıxdı, gətirdi, qoydu yerinə. Bu bir tərəfi. Bir tərəfi gözəl tərəfi nədən ibarətdir? Pasiyentlərimiz var, o qədər narahatdırlar. Ölçü ağız boşluğuna girəndə və yaxud da ağız boşluğuna hər hansı bir şey daxil olanda bunların həssasdırlar, öymə haqları var. Bu insanlar çox narahat edir və bundan utanırlar. Ya, düşünmürük, biz həkimik, bizim işimiz budur. Amma onlar elə düşünmürlər. Onlar elə bir olan bir eybi kimi bundan utanırlar. Və utandıqları halda bəzən həkimdən qaçırlar. Buna çox rast gəldik. Bunun artıq bir əyləncəli yolu var. Yenə skanerdən eyni iş görülür. Bu da bir özəlliyi. Üçüncü özəlliyi nədən ibarətdir? Tutaq ki, pasiyentin istədiyi bir şey var ki, mənə şəkildə dişi dizayn elədilər, amma bilmirəm o ağız boşluğunda necə olacaq. Onun üçün bu sistem üçün ProFace var. ProFace artıq Planmeka şirkətinin yaratdığı sizin üzünüzün birə-bir əksi, 3D əksi olan bir sistemdir. Tomografiya şöbəsində bu olunur, çəkilir, ProFace-iniz hazır. ProFace-in üzərində biz bir skanla da dişlər aldıqdan sonra onları bir-birinə sinxronas edirik. Ondan sonra dişlərin başlayıraq, dizaynını veririk. Şimdi dizaynını verib, adam oturub burada birbaşa öz dişinə baxır. Və öz dişinə baxır, öz üzünü çevirir sağa, sola, ağzını açır, bağlayan. Bu belə bir əyləncəli və ağız boşluğuna həkim müdaxiləsi olmadan yekunda işinin necə olduğunu, vaxtı ikən 2D eləyərək buna smile dizayn olurdu. Biz bunda kursların verəmişik. Vaxtı ikən bunları 2D-də görürdü, artıq 3D-də bu mümkündür. Düşünün ki, sizin bugün 1 saat vaxtınız var. Eləmək lazım olan şey bir dənə alo deməkdir.
ve deyirsiniz ki, benim gün orta bir saat nahar fasiləm var. Mən bir saatda bir diş koydurmak istəyirəm. Baxın, görün necə rahatdır. 15 dəqiqə doktor prep edir dişlərin yonulmasıdır. 15 dəqiqə, 13 dəqiqə dişin sistemdə kəsilməsidir. Onun tam ərsiyə gəlməsi 40 dəqiqə çəkir. Bir dişi gəldi, həmən 40 dəqiqə yerinə qoyduq. Yəni bunun bu özəlliyi var. Və yaxud da doktor bir imkan verməyəcəm danışmağa. Məsələn, doktorun bir bölümündə ortopediyası mən işləyirəm, doktor cərrahi bölümünü işləyir. Burada belə bir şey var. Pasiyent gəldiyi zaman dişlərin üzərinə biz dərhal çəkilmiş dişləri yerləşdirib dərhal üstünə diş qoymalıyıq. Biz bunu fikirləşirik. Necə edə bilərik? Tomografiya yox, heç bir şey yox. Pasiyent deyir ki bizə, bunun bir məlumatını verin. Biz məlumat vermirik. Məlumat vermədikdə düşünür ki, yəni biz bunu bilmirik mi, görmürük mü? Əslində elə bir şey yoxdur. Burada vacib olan bir şey budur ki, biz əgər bir pasiyentə normal, düzgün diagnoz qoymamız üçün bu bugünün stomatologiyasından insanlara çıxış eləməyik. Bugünün stomatologiyası nədir? Bir X-ray'in düzgün analizi, anamnezin düzgün toplanması və ortada gəlinmiş müalicə planının hazırlanması. Bizim bu sistemimizdə bir dənə bir şey var, bunu başdan demədim. Pasiyent gəldiyi zaman biz işin A'dan Z'yə olan maddi, mənəvi zaman hansı həkimlər müşahidəsində, hansı həkim müşahidəsi, hansı həkimlərin görəcək işlərin qabaqçadan hazırlanır və pasiyentə bir sunumu olur ki, pasiyent bunlara baxır ki, mən 14 gün bura gələcəm, məsələn, Vanda sistemi olmur, başqa bir sistem olsun, 14 gün bura gələcəm, 14 günün içində bu həkimlər işləyəcək, bu cür müdaxiləli olacaq. Artıq pasiyent mənəvi rahatdır və bilir ki, ora getdiyim zaman ekstra suallarım çıxmayacaq, çünki bilir ki, bir dənə də bir şeydir, Türkiyə gedən ən çox sevdiyim şey odur ki, otelə gedirsən, hər şey daxil bir dəfə pul ödəyirsən. Bizim klinikada bu sistem çox məşhurdur. İş başlayanda sistemin ilkin planı izah olunduqdan sonra xəstə gidiş trayektoriyasını bilir. Bugün mən hafız doktordan görüşəcəm. Artıq resepsiyona ekstra sual gəlmir. Tibb bacısına, həkimə ekstra sual gəlmir. Həkimlə hər dəqiqədən bir zəng gəlib, məsələn, soruşmanın ehtiyacı yoxdur. Qeydiyyatına baxır. Mən üçüncü seansda artıq xəyal doktorun qəbulunda olacağım. Van deyin, nizamnaməsinin bu üstünlüyü də var. Xəyal doktor, çox maraqlıdır və təqdirə layiqdir. Çünki siz işgüzar insanların zamanının qədrini bilirsiniz. Bir həkim olaraq hətta çalışırsınız ki, onların da zamanı səmərəli olsun. Qısa bir müddətdə onları şəfalarına özlərinə qaytarasınız, yəni sağlamlığına sağlamlıq qatasınız. Yarım saat ərzində yenidən bir diş yaratmaq demək nə deməkdir? Rəqəmlər klinikanızda kontrol altındadır və 21 diş xaric etmişsinizsə bir pasiyentdə bir gündə. Bu, düşünürəm ki, çox maraqlı bir məqamdır, amma Hafiz doktorun da çox maraqlı elə bir məqaləsi var. Onun üzərində hal-hazırda çalışır, bizlə bölüşdü bu informasiyanı və orada qeyd olunur ki, 14 implant bir insanda və bildiyimiz kimi implantın üzərinə mütləq müvəqqəti diş qoyulur. Amma sizdə tam fərqli. 14 implant deyiliksə, onun üzərinə 14 uzun müddətli, davamlı dişdən söhbət gedir. Bunun heç bir fəsadı yoxdurmu? Nə qədər özünü doğruldur? Bu məsələlə bağlı bir şey vurguluyum. Demək, maraqlı bir məqam yarandı. Pasiyyətimiz bizə müraciət edəndə, pasiyyətimizin çox az bir zamanı var idi və pasiyyət bu az bir zamanda dişlərinin, implantların olmasını istədi bizdən. Adətən bizə müraciət edən pasiyentlərimizin bir çoxları çox az bir zamanda implant, implant üstü diş və daimi dişlər istəyirlər bizdən. Və biz təbii ki, bayaq vurguladığımız kimi pasiyentin 3D tomografiyasını aldıq, bir konsultasiya elədik. Bir yerdə bir neçə həkimimiz təbii ki, xəyal doktorunda iştirakı ilə və əslində mən orada biraz tərəddüd edirdim ki, implantlar biraz daha gözləyək, bir zaman keçsin, üzərində işləyək. Bəs biz orada bir nəticəyə gəldik xəyal doktoruna ki, bəs xəyal doktor israrla dedi ki, yox, implantları eləyəcəksiniz, implantların üzərinə daimi diş qoyacaq və bir gün vaxtını aldıq pasiyentimizin ki, biz bir-birimizin arasında müəyyən məsələləri
tamam aydınlık getirək və nəticə itibarilə razılaşdıq ki, implantlarını eləyək. Nəzərə alsaq ki, implantları edib bugün stomatologiyada təbii ki, daimi dişlər yox, müvəqqəti dişlər yerləşdirilir implantlar üzərinə. Və bu da yenə də zaman almış olur. Amma pasientimizin bizdən istəyi daimi dişlər idi. Yəni implant həmin gündə onun üzərinə daimi dişlər yerləşdirilsin. Həm estetika, həm funksionallığı tələb edirdi bizdən. Təbii ki, mən tərəddüd edən zaman xəyal doktorun israrı mənim tərəddüdümü dəyişdi, fikrimi dəyişdi və bu arada bir yerdə çalışdıq, 14 implant yerləşdirdik və dediyim kimi bu implantların yerləşdirilməsində bir qarşılaşdığımız bir məqam var idi ki, mandibulyar sinir xəttinə çox yaxın istiqamətdə implantlar yerləşdirməli idik və burada şablondan istifadə elədik. Bayaq söylədiyimiz kimi orada insanın feyz olaraq 3D görüntüsünü aldıq. Tamam xəsarətsiz, heç bir narahatçılıq vermədən pasientimizə implantlarımızı yerləşdirdik və həmən gün üzərinə təbii ki, ölçülər alındı. Xəyal doktoru haqqında danışacaq sizə və daimi dişlərlə pasientimiz bizdən məmnun qalaraq getdi. Yəni daimi dişlərlə bağlı okluzyon müəyyən dəyişiklər, onlarla bağlı təbii ki, xəyal doktor daha ətraflı danışacaq. Pasientlərin istəyi olsun deyə, davamlı dişlər olsun deyə və onların arzularını yerinə yetirərək, onların zamanına qənaət edərək özünüzə zülüm verirsiniz. Bizim həqiqətən ölkə olaraq istisalatımız bir balaca hələ fərqli yerdədir, amma inşallah ona doğru, daha yaxşıya doğru gedir. Amma artıq bəlli bir ölkələr var ki, bizim kimi düşünən həkimlərin fikirlərini oğurlayıb, oğurlamırlar, yəni qarşılıqlı bir anlaşma ilə işə çevirirlər. Artıq bir sistemə çevirirlər. Bu sistemləri də biz gedirik sərgilərdən tapıb, gətiririk ölkəyə, bizim istəkli pasientlərimizə sunuruq. Şablon dedi doktor bayaq. Şablon nə işə yarıyır implant qoyulanda? Biz tomografiya üzərindən, öncədən çəkilmiş rentgen, 3D rentgen üzərindən implantların sinirin ətrafında keçidlərin və yaxud da ki, olmazın yerlərə toxunmaqların qarşısını almaq üçün orada xüsusi stoperlərdən giriş xəttləri, kanalları qoyulur və implantlar o boşluğa açılmış frezlərin stoperləri var. Gedir orada dayanır, bu sistemi, planlanmış bu sistemi ağız boşluğuna yerləşdirən o balaca plasmas hissəsi onun şablon hissəsidir. Onu göstərə bilməm çox təəssüf ki. Bu hissənin adı şablondur. Doktor implantların hamısını eləyəndə doktorun işi ən çətin işdir. Onun işin pasiyenti yekunda demir, aa nə gözəl implantım var demir. Hər zaman o aşağıda qalır. Gözəl hissəsi məndədir. Dişləri yerləşdirir, qanlı etabı artıq keçir mənim üzərimdə. Mən doktorun şablonla birlikdə öncədən planladığımız implantların sayəsində düzgün qoymuş implantların. Mən estetikamı istədiyim şəkildə düzgün okluziya otuzdurma, düzgün tərtib edib bitirə bilməmişim. Və doktorun bir gündə elədiyi həmin implantların üzərinə həqiqətən ciddi məsuliyyət yükü düşür. İmplantların üzərinə məsuliyyət düşür, həkimimizin üzərinə məsuliyyət düşür. Orada, çünki burada razılıq faktoru bəli, var. Burada mütləq şəkildə implantlar oraya yerləşdirilərkən soyutması mütləq şəkildə vacibdir. Newton təzyiqi mütləq şəkildə vacibdir. İmplantın hansı təzyiqdən orada oturması vacibdir, sterillik vacibdir. Qoyulmuş şablonun yerindən oynamaması, dəqiq, düzgün bucaqlı yerləşdirilməsi. Niyə? Biz onun üzərini pasientin dişini artıq eləməmişdən çoxdan hazırlamış oluruq və onu orada qoyulmuş şablonun içində implantların yerləşdirilmiş formasında, ölçüsündə bizim dişlərimiz hazır olacaq. Əməliyyat bitən kimi, dikişi atan kimi bunu konstruksiyanı oraya yerləşdiririk və şuruplarla bağlayırıq, bintlərlə bağlayırıq. Bintlə bağladıqdan sonra mikro fərq sistem bitdi. O sistemi təzədən eləməlisən, bu cür gətirib çıxardır. Orada doktorun dediyi kimi dişlərin üzərinə daimi dişi qoymaq, bəli, bu ən püf nöqtəsidir, ən çətin nöqtəsidir. Çünki
dişin növü qabaqcadan təyin olmalıdır. Pasiyentin istənilən bu növ diş ola bilərmi? Xeyr, ola bilməz. Niyə? Çünki ağırlıq faktorudur. Çünki o osteointegrasiya, yəni sümükləşmə hələ 14 gün müddətindən başlayır yavaş getməyə, biz hələ 14 gündə gözləyirik ki, implantın qalacağı, tutacağı dövr vardır. Bu dövrü gözləmədən biz onun üzərinə bir dənə stres yaşadırıq implantlara. Və bu zaman biz o qoyacağımız dişlərin, onun dişlə implantın arasında bir körpü rolunu oynayan abatment hissəmiz var. Qoyacağımız abatmentin, bunlar hamısı qabaqcadan o qədər dəqiq planlı şəkildə olur ki, dişlərin müvəqqəti dişləri qoyurdular, okluziyaya, yəni qapanmağa deyirik, dəyməyə. Bu dəymirdi, bu şəkildə qalırdı. Sonra onu açırdılar, daimi dişi onun üzərinə qoyurdular. Amma bugün fərqlidir. Daimi diş düzəlməmiş, okluziya tam oturmalıdır. Birə-bir qidalanmada, sürtünmədə kontakt eləməlidir. Funksionalı bərpa. Bəli. Bu daimi dişdə birbaşa olur. Onun üçün diş növü çox vacibdir. Pasiyentin istəyinə görə yox, işin skeletal vəziyyəti və yekununa görə həkim təyin edir. Yəni bunu indən deyirəm, heç kim məndən istəməsin. Bunu biz təyin edirik və ən əsası da ki, dişi qoydun, doktor televiziyada belə demişdiniz, get kef elə. Get kef elə. Amma bunun da bir zamanı var. Necə bizə əziyyət çəkdiksə, siz də mütləq şəkildə onun keçid dövründə ehtiyatla işlətmək və bəzi qaydalara riayət etmək borcundasınız. Ondan sonra ürəyiniz necə istəyir işlədin. Biz rəsmi, yazılı 15 il işimizin qarşısındayıq. Hafiz doktor, bəzi pasiyentlərə sizə bu üsulları etmək olmaz. Yəni, xroniki xəstəliklərdən əziyyət çəkən insanlar, şəkərli diabetdən əziyyət çəkən insanlar, bəzi onkoloji pasiyentlərə belə bəzi prosedurları etmək qadağandır, onlara olmaz. Bu nə qədər özünü doğruldur? Əslində, bax, vurguladığımız bir çox 14 implant bir gün ərzində 14 implant üstünə daimi diş söylədik. Yəni bəzi hallarda xəyal doktorun dediyi kimi bəzən bizim bizdən asılı olmayan vəziyyətlər olur. Bunlara birinci şamil olunur. Sənə sümüyünün skeletal quruluşu bizə imkan verirmi? O 14 implantı eləyək və həmən günü daimi diş qoyaq. Bu, biraz haradasa yanlış fikirləri aparıb çıxartmış olar. Məsələn, bir pasiyentimiz yaxınlaşa bilər bizə ki, doktor, siz efirdə danışdınız ki, bəs 14 implant qoyulacaq, üzərində daimi diş yerləşdiriləcək. Bəs mən gəlmişəm, mənə bunu eləyin. Bəs biz onun 3D tomografiya görüntüsünü aldıqdan sonra baxırıq ki, pasiyentin çənə sümüyündə hər hansısa bir sümük rezopsiyaları var. Ona o implantları eləmək olarmı? Əlbəttə ki, yox. Ona da müəyyən cərrahi sümük köçürmələri, müəyyən üsullardan istifadə edərək yenə bir dişsiz qalmamaq şərti ilə implantlar olunur, təbii ki. Amma orada yəni, o implantların olub daimi dişlə yüklənməsində bizə lazım olan normal skeletal sümük toxunması lazımdır. Bu məsələnin bir tərəfi. Qaldı xəstəliklərlə bağlı ən çox bizə suallar gəlir, implantla bağlı şəxsən mənə verilən suallardan, ən çox olan suallardan çoxu odur ki, şəkərli xəstələrdə, şəkərli diabet xəstələrində implant olurmu, olarmı deyə suallar verir. Əlbəttə ki, olar. Şəkərli xəstələrdə heç bir əks göstəriş yoxdur. Şəkərli xəstələr rahat şəkildə implant eləmək mümkündür və tam rahatlıqla implant edirik və üstlərində daimi dişdən yükləmək mümkündür. Hansı hallarda olmaz? Onkoloji xəstələrdə əgər müəyyən dərman preparatları qəbul edirlərsə, həmən anda o dərman preparatlarının göstərişinə görə onlara implant olmaz. O pasiyentlərimizə implant məsləhət görülmür. Hamilə qadınlarda həmən zaman o hamiləlik dönəmində implantların olması vacib deyil. Yəni, vacib şərt deyil onlara implant olsun. Təbii ki, bir müddətdən sonra, hamiləlikdən azad olunandan sonra implantlar rahat şəkildə eləmək mümkündür. Hafiz doktor, çox gözəl düşünürəm ki, bir ümid verici söhbət etdik. Çünki bir çox xəstələrdə xroniki xəstəliklər var, yanaşı gedən xəstəliklər var və bu xəstəliklər onların arzusuna gedən yolda onları çəkindirməsin. İmplanta ehtiyac varsa, dişsiz gəzməkdənsə, müraciət etmək lazımdır. Çünki söhbət peşəkarlardan gedir. Xəyal doktor, peşəkarlar dedik. Peşəkar həkim olmaq üçün nələri etmək lazımdır? Mən sadəcə bizim peşəmizi nəzərdə tutmuram. Həyat tərzi. Deyirlər ki, bütün stomatoloqların özlərinin ideal dişləri olur. Həqiqətdirmi?
deyir, həkim olmaq asandır, insan olmaq çətindir. Mən bunu kitablardan bağlayıram. Niyə kitablardan bağlayıram? Biz həkim olmamışdan əvvəl bir insanıq. Həkim bu bizim ikinci peşəmizdir. Peşədən sonra biz buna bağlandıqsa artıq bizim insanlara verdiyimiz, sağlamlıq bəxşidir. Həqiqətən biz sağlamlığın keşiyində dururuq və bunun üçün mütləq şəkildə bir özünü formalaşdırmalısan. Niyə kitablardan özünü formalaşdırmalısan? Bizim borcumuzdur. Öz sahəmizə aid kitabları onsuz da oxuyuruq. Amma bir də istiqamətli kitabları oxumalıyıq. Özümüzü necə inkişaf elətdirək? Biz ali təhsilliyik, adı üzərində ali təhsilliyik biz. Biz ali təhsilə uyğun, ali insan olmalıyıq və ali insan üçün də təhsilə aid olan kitablarımızı oxuduq. İndi ali insana aid olan kitablarımızı oxumalıyıq. Düzgün ailə başçısı, düzgün vətəninə sadiq insan, düzgün dostlarına sadiq insan, düzgün rəhbər, istiqamət verən rəhbər. Biz bu yönümlü kitabları oxumalıyıq. Özünü qidalandır, yəni mənəviyyatını, öz mənəviyyatını qidalandırandan sonra sən doğru, düzgün insan olacaqsan. Doğru, düzgün insan olduqdan sonra sən öz sahəndə, stomatologiyanda, tibbində verdiyin qərarlar istiqamətli olacaq və həqiqətən sən bunu bir həkim kimi qərarın verəcəksən, yoxsa orada işlədiyin hər hansı bir zaman, maliyyə, bunun üçün qərar vermirsən, artıq məqsədli bir həkim kimi qərar verirsən. Bunun üçün mən gənclərə həqiqətən hər zaman dediyim və yorulmadan dediyim bir şey var. Oxumaq şərtdir, oxumaq vacibdir. Həm öz sahənizə aid oxumalısınız, həm özünüzü inkişaf edəcək sahədə oxumalısınız. Mütləq şəkildə deyir, Brian Tracy'nin bir əsəri var, yatağını topla. Bizim inkişafımız durduğumuz günlük yatağımızdan başlayır. Mənəviyyatın qidası, Brian Tracy'nin əsərlərindən biri, tək yemə. Yəni, komanda birliyi çox sadə bir şeydir dediyimizdə, amma komanda birliyi vacib bir şeydir. Komanda birliyi bizim bir yumruq olub dövlətimizi haradasa nümayiş elətdirməyimizdir. Komanda birliyi bir şirkətin sıfırdan qaldırıb harasa gətirmək deməkdir. Komanda birliyi bizim dediyimiz bu bandı sistemin yaratmaqdır. Yəni, bunun üçün mütləq şəkildə gənclər oxumalıdır. Oxuduqdan sonra inanın, hər qapı üzərinə açılacaq, oxuduqdan sonra hər bir cəmiyyətdə hörmətli ali insan kimi çağırılacaqlar. Çox haqlısınız. Oxuduq zamanı uğur onlardan olacaq hər zaman. Hafiz doktor, sizin məsləhətlərinizi eşidək. Mən bir implantolog olaraq bir şey söyləyəm. İnsanlar, bizim məqsədimiz əslində dişləri çəkərək yerinə implant eləmək deyil, təbii ki. Məqsədimiz, məsləhət görərdim ki, insanlar öz dişlərini qorusunlar, mütləq şəkildə qorusunlar. Bizim nə qədər yaxşı implant və yaxud da nə qədər bahalı və yaxud da nə qədər ucuz implant eləməyimizdən asılı olmayaraq, bizim öz dişlərimizin özü qədər yaxşı bir, heç bir halda ola bilməz. Ona görə də dişlərimizi qorumaq lazımdır və mütləq şəkildə diqqət eləmək lazımdır ağız boşluğunun sağlamlığına. Təşəkkür edirəm. Ağız boşluğu dediniz. Ağız boşluğu ilə biz bu dünyanın ən dadlı neymətlərini dadırıq. Onu unutmamalıyıq və gözəl görünüşümüzü, ən azı üzümüzdə o sağlam, gözəl gülümsəməni bəxş edən sağlam dişlərdir. Və bu sahədə, bu işin keşiyində duran stomatologlar bugün studiyamızdaydı. Lovely Dent Klinikala şəbəkəsinin təhsilçisi, eyni zamanda rəhbəri, estetik stomatolog Xəyal Doktor Səmədov. Təşəkkür edirəm ki, bugün bizimlə idiniz. Və Lovely Dent Klinikala şəbəkəsinin cərrahi bölümü rəhbəri, stomatolog, implantolog Hafiz Doktor Hacıyev. Təşəkkür edirəm. Təşəkkür edirəm. Biz təşəkkür edirik. Çox sağ olun. Təşəkkür edirəm. Əziz izləyicilərimiz, sağlam olmaq istəyirsinizsə, ilk öncə unutmayaq ki, insanı həm qarşılayanda, həm ötürəndə insanın görkəminə baxırlar. İnsan gülümsüyürsə, insanın üzü xoşdursa, onu xoş da qəbul edirlər. Amma unutmayaq, deyirik ki, gözəllik vacib deyil. Çox təəssüf, bizi tanımayan insanlar bizi görkəmimizə görə qarşılayırlar. Sağlamımızın keşiyində ilk öncə özümüz olaq, sonra da peşəkar həkimlər. Bugünlük bu qədər, hər birinizə sağlam həyat arzu edirik. Sağ olun, sağlıqla qalın.